da bir xanədanlıqdır, qurub. Yəni bütün o istər Gültəkin Hacıbəylisi, istər digərləri, hamısı Əli Kərimlinin icazəsi olmadan, yəni göstərişi olmadan heç bir sərbəst hərəkət eləyə bilmirlər. Yəni orada demokratiya demək olar ki, yoxdur. Məsələn, özləri 20 ildir hakimiyyətdədirlər. Yəni rayon şöbələrinin sədrlərinin 80 yaşları var. Ən aşağısı, az yaşı olanların 75 yaşı var. Yəni bu adamın belə deyək də, heç sağlam fikri, sağlam sağlam fikirləşməyə, sağlam düşünməyə belə onun sağlamlığı imkan vermir. Yəni onlar rayon sədrliyindən belə getmək istəmirlər. Yəni belə demokratiya olsaydı, yəni gənclər ki var, o yaşlılardan daha da aktivdirlər, potensiallıdırlar. Yəni bunlara dəstək olmaq lazımdır, bunları qabağa çəkmək lazımdır, bunların perspektivləri var da, yəni inkişaf eləyə bilərlər. O da belə deyək, bizim demokratiya yoxdur. Yəni dəqiq mən bilirəm ki, o mətbəxin içində olmuşam. Yəni demokratiya demək olar ki, sıfır vəziyyətdə. Yoxdur demokratiya. Hətta mən Kürdaxanın həbsxanasının qarşısına çıxanda orada bir nəfər Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvünü görmədim. Tutulub getdin, sən yoxsan. Özün öz ayaq üstündə dözüb, cəzanı çəkib çıxdın, yenə sən yanındadırlar. Ki, yəni biz elə əvvəldən yanındaydıq. Partiyadan heç bir mənəvi, heç bir təbrik ya yaxud da bir salam, zəng vuralar, xoş gəlmisən, həmişə evində, işində. Yəni heç bir şey olmadı. Belə deyək də, çalışırlar ki, sən siyasi oyunlarına yarıysansa, sənə yaxındırlar. Yarımırsansa uzaqdırlar. Ya yaxud da siyasi oyunlarının qurbanı.